Qala Pirallahı yolunda yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, bu gün səhər saatlarında qeydə alınan qəzada 11 nəfər müxtəlif bədən xəsarəti alıb. Səhiyyə Nazirliyindən verilən məlumata görə, hadisə nəticəsində xəsarət alanlardan ikisinin vəziyyəti orta ağırdır. Təcili tibbi yardım briqadası 11 nəfər yaralını 3 saylı xəstəxanaya çatdırıb. Xəstəxanadan verilən məlumata görə müraciət edən 11 nəfərdən 9-u ilkin tibbi yardımdan sonra ambulator müalicəyə buraxılıb. 2 nəfərin müalicəsi davam edir. Həkimlər xəstəxanada qalan 2 nəfərin vəziyyətini orta ağır kimi qiymətləndirir. Həyatları üçün təhlükə yoxdur.